Nizami Kino Mərkəzində Milli Qəhrəman Mübariz İbrahimova həsr olunan Mübariz filminin təqdimat mərasimi baş tutdu. Ekran işində qəhrəmanımızın həyatı və keçdiyi şərəfli döyüş yolundan bəhs olunur. Filmin quruluşçu rejissoru Natiq Novruzov, senar müəllifi və baş prodüseri isə Nicat Mənalıdır. Mübariz İbrahimov necə Azərbaycan üçün dəyərli bir iş görüb deyim, yoxsa bir, yəni əvəz edilməz bir insandır. Biz də çalışdıq onun həyat yolunu çəkək. 2 il ərzində baş verdi və Mübariz İbrahimovun döyüş postlarında çəkildi. Nə qədər çətin olsa da çox şərəfli iş olduğu üçün biz bu işi Allahın köməyi ilə bitirib qutara bildik. Bu film Azərbaycanımızın milli qəhrəmanı, qurur mənbəyimiz Mübariz İbrahimovun filmidir. İnşallah elə başa düşürəm ki, biz onu bacarmışıq. Yəni, ona layiq olan bir filmi çəkə bilmişik. Amma yenə də bizim bu filmimizin nə qədər o qəhrəmanımıza layiq olduğunu xalq, millət, Azərbaycanımız verəcək inşallah. Ekran işində milli qəhrəmanımızı canlandırmaq gənc aktor Hüseyn Əliyevə həvalə olunub. Filmdə xalq artisti Şamil Süleymanlı, aktrisa Flora Hüseynli və digərləri rol alıblar. Axır ki, çatdı bugün. Bugünü biz çoxdan da gözləyirdik. Bu çox gurur duyuram ki, Mübariz İbrahimov kimi qəhrəmanı canlandırmışam bu filmdə. Çətin olub çəkilişlər, mövqelərdə hətta təhlükəli olub. Amma biz bu layihəni uğurla başa çatdırdıq və inanıram ki, film formatında biz gənc nəsillə mesajımızı çatdıra bildik. Özümün yaran qaldığım bir yer var. Orada Mübarizin məşhur məktubunu atasını oxuyum da telefonda. Bilmirəm, oraya yaxşanı mən eləyə bilmişəm, yox. Hər halda qəhrəmanın atası rəcətin məsələ. Mantoladım, həm hərbiçi olacağım. Hər al, torpaqlarımızın azadlığı uğrunda. Mübarizə hazır olar. Canları baxasını olsa da torpaqlarımızı geri qaytarsın. Kaş deyirəm, Seyran da mübariz kimi qoçaq olurdu. Və mən bilirdim, mən ürəyimə tapmışdım. Amma iki sevgi var ki, bunun yaşı yoxdur. Onların biri vətən və torpaq sevgisidir, biri ana sevgisidir. Mübariz adlı film qonaqlar tərəfindən böyük maraqla qarşılandı.